Ətrafa mühafizə olunmayan və ölüm saçan transformatorlar. Təəssüf ki, hələ də şəhər və kəndlərimizdə belə hallarla qarşılaşırıq. Düzdür, son illər ölkənin enerji sektorunda ciddi dəyişikliklər, investisiya layihələri əsasında yenidən qurma işləri aparılır. Lakin baxımsız qalan, mühafizəsi təşkil edilməyən transformatorlar da az deyil. Əməkdaşlarımız Şəki şəhəri ərazisindəki bu cür transformatorlardan reportaj hazırlayıb. Bura Rasim Ocağov küçəsidir. Şəhərin gediş-gəlişi çox olan əsas küçələrindən biri. Yol kənarındakı bu yüksək gərginlikli transformator isə vətəndaşlar üçün əsil təhlükə mənbəyidir. Ətrafı müvəqqəti dəmir məhəccərə alınsa da, ərazidən keçən qaz xəttinə və piyada səkisinə demək olar bitişikdir. Piyada səkisinin tam yaxınlığında yerləşən bu yüksək gərginlikli transformator ümumiyyətlə mühafizə olunmayıb. Buradan qaz xətti keçir. Həmçinin yaxınlıqda uşaq bağçası, məktəb yerləşir ki, ərazidən gündə minlərlə insan istifadə edir. Gün ərzində transformatorun yanından keçməyə məcbur olan sakinlər vəziyyətdən olduqca narahatdırlar. Dediklərinə görə bu cür elektrik paylayıcıları hər an bədbəxt hadisəyə səbəb ola bilər. Yol qırağında transformator var. Transformator da hamısı çıplaqdır. Məftilləri zadı qırılıbdır. Baxan yoxdur, eləyən yoxdur. Məktəb, uşaqlar məktəbə gedir. Bundan sonra uşaqlara ziyanlıq olar. Buna baxan yoxdur. Şəhərin Məmməd Cabbarov küçəsində vəziyyət lap gərgindir. Transformator qapalı olsa belə, ətrafı tamamilə açıqdır. Həmçinin elektrik naqilləri də göz qabağında. Transformatora, yəni, özümüz də nəzarət edirik, amma elə bir moment olur ki, mal qara keçir eləyir, görmürük. Əlbəttə ki, mühafizə olunsa yaxşı olar. Belə hallara şəhərin daha bir neçə küçəsində rast gəlmək mümkündür. Məsələyə aydınlıq gətirmək üçün Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Şəki Avtomatik İdarə Etmə və Nəzarət Mərkəzinin əməkdaşları ilə çəkiliş apardığımız ərazilərə təkrar yollanıb, ünvanları bir-bir onlara da göstərdik. Bildirildi ki, Şəki elektrik şəbəkəsinin inzibatı ərazisində 603 ədəd güz transformatoru var ki, onların da 372-si təmir edilib. Qalanları da təmir olunmaqdadır. Göstərilən transformatorlar məntəqələri isə yaxın zamanlarda bu ayın sonuna qədər tam şəkildə təmir olunub, yenidən qurulacaqdır. Və bu işlər mütəmadi olaraq davam etdirilir. Ümumi planımızda 2023-cü ilin sonuna qədər transformator məntəqələrin böyük əksəriyyətini yekunlaşdırmaqdır. Çəkiliş apardığımız müddətdə şəhərin yeni yaşayış masivinə gedən yoldakı 32 kilovatlıq xəttin üzərində yerləşən yağlayıcı açarın da ərazisinin mühafizə olunmadığının şahidi oluruq. Azərişığın nümayəndəsi bildirdi ki, yüksək gərginlikli elektrik xətlər onların balansında olmasa belə problem müvafiq təşkilatın diqqətinə çatdırılacaq. Rasim İslamov, Bəxtiyar Atayev, Toğrul Məmmədov, İTV Xəbər, Şəki.